Yanvarın 20-sində Demokratik Qüvvələrin Milli Şurası üzvlərinin Şəhidlər Xiyabanı ziyarətinə maniyə yaradılıb. Milli Şuranın xiyabana öz tərəfdarları ilə birlikdə tam heyətlə getməsinə imkan verilməyib. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvü İlham Hüseyn məlumat verib. O, 20 saylı məktəbin qarşısında Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimlinin qarşısının kəsildiyini, 10 nəfərdən çox adamın saxlanıldığını bildirib. Milli Şuranın koordinasiya mərkəzinin üzvü Rövşən Əhmədli, Azərbaycan Xalq Cəbhəsi üzvləri Ceyhun Arif, Elvin Əliyev, Bəşir Tanrıverdi, Amil Məmmədzadə, Allahşükür Məmmədov, Faiq Abuşov, Həsən Həsənli, Solmaz Əliyeva, Sahib Rüstəmli, Həsən Baxışov, Müşfiq Həsənbəyli və bloger Fatimə Mövlamlı Yasamal rayon polis idarəsinə aparıblar. İlham Hüseynli bildirib ki, xiyabana gedən yolda qurulmuş səddən Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli və bir neçə nəfəri buraxandan sonra qalan ziyarətçilərin qarşısını kəsiblər. Məqsəd Milli Şura üzvlərinin şəhidləri izdihamla ziyarət etməsinin qarşısını almaq olub. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə təqsirləndirilən Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyev, onun bacanağı İsmail Hidayətzadə, sabiq deputat Dünyamin Xəlilov, Camal Həsənov, Sərxan Rəsulov, Natiq İmanov, Samir Hacıyev, Təbriz Əbdülhəmidov, Mahir Qafarov, Sadıq Murtuzayev, Tərlan Məhərrəmov, Fəxrəddin Heybətov, Ramin Əhmədov, Fariz Muradov, Səlahəddin Qədirov, Ercan Cavad, Arif Ramazanov, Navai Şirinov, Svetlana Əsədullayeva, Arif Mədətov, Adil Mikayılov və Ramiz Kərimovun cinayət işi üzrə məhkəmənin hazırlıq iclası başlayır. Proses hakim Faiq Qəniyevin sədrliyi ilə keçiriləcək. Qeyd edək ki, aparılmış istintaqla 2001-2015-ci illərdə Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri vəzifəsində işləmiş Cahangir Hacıyevin göstərişləri əsasında ayrı-ayrı ölkələrdə yaradılmış hüquqi şəxslərlə real dəyəri olmayan sadə veksellərin alqı-satqısına dair 3.4 milyard Amerika Birləşmiş Ştatları dolları və 987 milyon avro məbləğində müqavilələr bağlanılaraq qanunsuz veksel əməliyyatları aparılmasına dair əsaslı şübhələr müəyyən edilib. Bundan başqa, istintaqla Cahangir Hacıyevin göstərişləri əsasında həmin dövrdə qeyriləri vasitəsilə çoxsaylı kredit müqavilələri bağlanaraq manat və xarici valyutalarla rəsmiləşdirməklə 900 milyon manat həcmində pul vəsaitinin bankdan digər hesablara köçürülərək mənimsənilməsinə dair əsaslı şübhələr müəyyən edilib. Bugün Avropa Şurası Parlament Assambleyasının qış sessiyası işinə başlayır. Milli Məclisin mətbuat xidmətindən verilən məlumata görə, Milli Məclisin Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvləri Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seydovun başçılığı ilə qurumun qış sessiyasında iştirak etmək üçün ötən gün Fransanın Strasburq şəhərinə yola düşüblər. Nümayəndə heyətinə Mədəniyyət Komitəsinin sədri Rafael Hüseynov, deputatlar Sabir Hacıyev, Qənrə Paşayeva, Ülviyə Ağayeva, Sevinç Fətəliyeva, Elşad Həsənov, Fazil Mustafa, Asim Mollazadə, Çingiz Qənizadə, Sahibə Qafarova və Naqif Həmzəyev daxildilər. Qış sessiyası 5 gün davam edəcək. Əvvəlcə təşkilati məsələlərə baxılacaq, qurumun yeni rəhbərliyi seçiləcək. Sessiya çərçivəsində Nazirlər Komitəsinin iclası olacaq. Avropa Şurası Parlament Assambleyasının hazırki baş katibi Yagland çıxış edəcək. Avropa Şurası Parlament Assambleyasının plenar iclaslarında Gürcüstanda keçirilmiş prezident, Ermənistanda isə parlament seçkilərinin müşahidəsi ilə bağlı müzakirələr aparılacaq. Avropa Şurası ölkələrində referendum prosedurlarının yenilənməsi, demokratik seçkilər üçün media azadlığının əsas şərtləri, yalan məlumat ötürmə və təbliğ etmənin ifşasına ictimai medianın rolu, milli azadlıqların hüquqlarının qorunması və digər mövzularda mərzələr dinləniləcək, fikir mübadiləsi aparılacaq. Avropa İnsan Hüquqları Konvensiyası ilə şəriət qanunlarının uyğunluğu mövzusuna həsr olunan müzakirədə Avropa Şurası üzvü olan dövlətlər Qahirə deklarasiyasını imzalaya bilərmi sualı ətrafında polemika aparılacaq. Milli Məclisin deputatları müzakirələrdə fəal iştirak edəcək, baxılan məsələlərə ölkəmizin maraqları mövqeyindən münasibət bildirəcəklər. Səfər yanvarın 27-sində başa çatacaq.
Yanvarın 18-20-sində Hindistanın Gujarat ştatının Gandhinagar şəhərində canlı Gujarat 2019 zirvə görüşü keçirilib. İqtisadiyyat Nazirliyindən verilən məlumata görə 2003-cü ildən təşkil olunan və artıq 9-cu dəfədir ki, keçirilən tədbirlərin əsas məqsədi Hindistanın iqtisadi potensialının təbliği, investisiya qoyuluşu üçün müzakirələrin aparılmasıdır. Zirvə görüşü çərçivəsində ticarət, maliyyə, enerji, nəqliyyat və İKT sahələrində seminarlar və dəyirmi masalar təşkil edilib. Hindistanın baş naziri Narendra Modi'nin digər ölkələrdən yüksək səviyyəli rəsmilərin və iş adamlarının iştirakı ilə keçirilən tədbirdə ölkəmizi İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov təmsil edib. Tədbir çərçivəsində Sahib Məmmədov Gujarat ştatının baş nazirinin müavini Nitin Patel ilə də görüşüb. Sahib Məmmədov Azərbaycanda sahibkarlığın inkişafı, biznes mühitinin yaxşılaşdırılması sahəsində həyata keçirilən tədbirlər və ardıcıl islahatlar, ölkəmizin əlverişli biznes və investisiya mühiti, tranzit potensialı barədə məlumat verib. Əməkdaşlıq imkanları barədə müzakirələr aparılıb.